işğaldan azad olunduqdan sonra öz evini ziyarətə gəlib. Və biz həmin kadrlarla sizi baş başa buraxırıq. Papa, papanın elleri deyib bura, bu ağaca. Atamın yadigarıdır bu. Aziz torpaq, aziz Şuşa. Adam inana bilmir ki Şuşadayım. Bugünkü hisler sözle deyiləsi deyir. Mən xoşbaxtam, mən şadam, mən Allah'a dua eləyirəm ki, necə deyirlər, ölmədim bugünü gördüm. Mənim də yaşım çoxdur. Ola bilərdi ki, mən bugünü görməyəydim, bu qələbəni görməyəydim. Amma mən xoşbaxt adamam ki, mən Azərbaycan xalqın qələbəsini də gördüm, Azad Şuşanı da gördüm, atamın evinə qayıtdım və